Şirvan 46 salı seçki dairəsi üzrə namizəd İlki Nurullayev Şirvan şəhər mədəniyyət evində vətəndaşlarla görüş keçirib, görüşdə iştirak edən seçicilərin mövcud problemlərlə bağlı sualları namizəd tərəfindən cavablandırılıb. Namizəd İlki Nurullayev seçiləcəyi təqdirdə qaldırılan mövcud problemlərin həll olunmasına çalışacağını bildirib. Sonda namizəd onunla görüşə gələn seçicilərə minnətdarlığını bildirərək, seçiciləri səsvermədə aktiv iştirak etməyə çağırıb. Arif Balakişiyev, Maqsud Cəbiyev, Ümid TV, Şirvan.